Hamınıza salamlar və bu gün atışdırmalı və ya uşaqlarınız hamısı tətildədir, evdədir, nə istəyirlər, 5 dəqiqə hazırlaya biləcəyiniz belə çubuqlar hazırlayırıq. Bunu indi də eləmək olar, bu cürə, yəni çubuq kimi də eləmək olar. Çox tez hazırlanır, vaxtınızı çox aparmayacaq, amma ki, dəhşət ləzzətlidir. Fırçıltılı. Gördüyünüz kimi. Və bunun üçün bizə nə lazım olacaq? Mən sizə bir porsiyon deyirəm. Siz elə uşaqlarınız evdə maşallah qaçırlarsa o yan bu yana iki porsiya hazırlayın. İki yumurta, iki stəkan un, bir stəkan qatıq, bir çimdik duz. Qalanlarını isə indi görəcəksiniz. Baxın, pendir götürürəm, pendir rəndədən keçirdirəm. İstədiyiniz pendir ola bilər, ağ pendir ola bilər, sarı pendir ola bilər. Hansı varınızdırsa, hansını biraz işlətmişsiniz, daha sonra işlətmək istəmişsinizsə, o ola bilər. Məndə iki sasiska var, iki dənə malaçın deyirlər, sasiskadan istifadə eləmişəm. Siz istədiyiniz kimi İstər toyuq əti xırda-xırda doğraya bilərsiniz, istər heç bir şey pendirdən başqa heç nə qatmaya bilərsiniz. Mən isə bura iki sosiska artıq rəndələdim və artıq gördüyünüz kimi hər ikisini rəndələdim. Qaldı nə? Bunların hamısını bir-birinə əlavə eləmək. Amma mən bir balaca burada şüyüd və qırmızı şirin istiot da əlavə etmək istəyirəm. İstiotu xırda-xırda doğrayıram gördüyünüz kimi. Şüyüdü də bir-iki sap götürəcəm. Süd və ya cəfəri çox gözəl xəmirin həzminə kömək eləyir. Ona görə də bunları əlavə eləyə bilərsiniz istəyə görə. Daha sonra bir balaca istiot, duz əlavə etməyə ehtiyac yoxdur. Ona görə ki, pendirin özünün duzu var və bununla da hamısını birlikdə qarışdıra bilərik. Hamısını birlikdə dedikdə 2 yumurtamız olacaq, 1 stəkan, 1 stəkan qatıq və ya kefir, 1 çay qaşığı qabartma tozu və ya çay sodasıdırsa, stəkan, deməli çay qaşığının üstünü belə siləyin, təpəsi olmasın. Qatıqla qarışdırdınız. Qalan ərzaqların da hamısını ora tökürük. Yəni həm pendiri, həm sosiskanı, göyərti, istiot, hamısı nə varsa birdən qatışdırmaq olar. Və unun bir stəkanını tökürük, qarışdırırıq. Daha sonra isə yavaş-yavaş ikinci stəkanı əlavə edirik. Dediyim kimi, qabımı götürürəm və bütün ərzaqları ora boşaldıram, yumurtadan başlayaraq. Duz əlavə etməyin, pendirin duzu kifayət eləyir. Resept videonun altında yazılacaq. Xəmiri əlimizi vurmuruq, belə spatula ilə və ya qaşıqla qarışdırırıq. Baxın, bu cürə. Göyərtini də əlavə eləyim. İndi masanın üzərinə bir azacıq un səpəcəyəm və bu hazırladığım, daha doğrusu qarışdırdığım xəmiri ora boşaldacağım. Baxın bu cürə. Altında un var. Üstünə də un səpəcəyəm. Qaşığımı təmizləyim. Üstündə yarım stəkan un görürsüz. Deməli, 2 stəkanını işlətmişik. Bu da yarım stəkandır. Onu altına, üstünə səpərək xəmirimizi yayacağıq. Boşaltdım. Baxın, hər tərəfini unladım. Əlimlə açıram. Xəmirin qalınlığı 1 sm olsun. İstər böyük parçalara kəssəz, istər kiçik zolaqlara bölsəz, 1 santimetr olsa gözəl qızarır, içi də bişir, sizi narahat eləmir. Tez və asan. İndi istədiyiniz üsulla kəsə bilərsiniz, istərsəz bıçaqla, istərsəz xəmir kürəyi ilə, istərsəz pizza bıçağı ilə, nəylə sizə rahatdırsa. Üstündə altında un olduğu üçün bıçaq xəmirə yapışmayacaq və bu cürə rahatlıqla kəsəcəyik. Onu da deyim ki, xəmiri deməli, hazırlayarkən əlinizə bir azacıq yapışmalıdır. Yoxsa o xəmir bərk olar və ləzzət verməz sizə. Və gördüyünüz kimi, baxın, pizza bıçağı ilə çox rahatlıqla kəsilir. Tavamızı qoyuruq ocağın üstünə. İçərisinə bolluca yağ tökürük. Burada bol yağ işlənir. Heç olmazsa bir stəkan, stəkan yarım yağınız olmalıdır. Yağ tamamilə qızandan sonra bir-bir xəmirləri götürüb tavaya əlavə edəcəksiniz. Təəssüf ki, burada deməli unu çırpa bilməyəcəksiniz. O üstünə yapışmış halda qalacaq. Bunun bir başqa üsulu var. Onu da sizə gələn dəfə göstərəcəyəm. Tamamilə başqa üsuldur. O vaxt tavaya un tökülmür və yanmır.
Beləliklə, həm də ki, necə deyim sizə, əlinizə də yapışmır. Baxın, çox tez qızarırlar. Çünki əgər ocağın altını az açsanız, yağ canına çəkəcək. Ocağın altı yaxşıca qızdırırsa və tez-tez qızardacaqsınız, yağ da canına çəkməyəcək. Bu günlük Şərqiyə xanımdan bu qədər. Sağ olun, sağlıqla qalın. Ruzi bərəkətiniz bol. Canınız sağlam olsun. Gəlin videolarda görüşmək üzrə. Xudafiz.